Çırağı sönüp, ümidin hasrete dönüp, gözlerin kanla dolup, kurbanın oğlum ağlama. Evinin çırağı sönüp, ümidin hasrete dönüp, gözlerin kanla dolup, kurbanın oğlum ağlama. Mollarına can ağlama, incitme balan yatır. Sevgisi talan yatır. Arzu bacıyalım, can səbəb eləyirəm. Yaşasın, balasın, yaşasın. Sabit ilik qəhrəman oğullardan biridir. Biri cənnət həkəm olsun. Müdürcə yaxınlıq, bələlərimizin, Allah mühlərin səbəbini. Allah bilsin, mənələrin səbəbini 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 olmaqla gurur duyuram. Cavid gitməmişdən öncə gəldi, mənlə görüşdü və mən çox hevslənirəm ki, son görüşümüzdə mən şəkil çəkdirmədim, yadigar bir şəkilimiz olmadı. Bugün də həm də Cəbrayılın alınması gül dönümüdür. Görün, nə gözəl vaxtda təsadüf edir. Cavid və Cavid kimi şəhid övladlarımızın, şəhid anaların qarşısında, övladlarımızın qarşısında, onların ruhları qarşısında baş əyirəm. Ki, mən fəxr edirəm ki, mənim məhz şagirdim, sinif rəhbəri nə deməkdir? Mənəvi ana deməkdir. Mənim övladım şəhid olub, ən uca zirvədədir və hər bir müəllimə də, hər bir anaya da qismət olmayan bir qürur verici andı və həmişə deyirəm, başınızı dik tutun, siz seçilmiş analarsınız, seçilmiş övladların anasısınız, həmişə hər zaman yad olunacaqlar, olunublar, olunacaqlar da bundan sonra. Hamımızın qarşısında baş əyirəm. Sən dünyaya oğul gətirdin. Oğul düşmən çəpəridir, deyib atalar. Ürəyinin oduyla, gözünün nuruyla, min bir əzab əziyyətlə böyütdün oğlunu. Hələ körpəlikdən oğlun böyüyüb əsgər olsun. Ağlama, ağlama şəhid anası. Vətən darda, torpağımız işğaldaydı. Vətən oğullarını səsləyirdi. Özün hazırladın oğlunu. Sonra da bağrına basın. Get, vətən dardadır. Südüm səni alaldı. Deyib, vətənin azadlığı üçün od alovun içinə, düşmənin başına əzməyə uğurladın ciyərparəni. Arxasınca su ataraq, oğlun görməsin deyə gizlincə gözünün yaşını silib. Allah əmanət ol. Salamat qayıt, salamat qayıt. Oğul, çıldadın. Oğlun qayıtdı. Ancaq vətənin rəmzi olan üç rəngli bayrağa bürünüb vətən oğullarının çiynində qayıtdı. Özü ilə sənə dünya boyda qürur gətirdi. Ömrün boyu başı dik, fəxr edəcəyin bir titul, meydanası. Ağlama şəhid anası. Oğlunun yarasını görmək, oxşamaq istədi. Ancaq görə bilmədi. Ana olduğun üçün sənə göstərmədilər. Bu da sənə ayrı bir dərd oldu. Ancaq əmin ol ki, ana, sənin oğlun mənfur düşmən əsgərləri kimi döyüş meydanından qaçarkən arxadan atılan gülləyə tuş gəlməyib.
senin oğlun. Vətən eşqiyle alovlanan ürəyini, vətən torpağını qorumaq üçün süper etdi. Zaten düşmənlər də İgid oğullarımızın vətən, torpağı məhəbbətiyle döyünən ürəklərinin ütəşindən, alovundan qorxub qaçırdılar. Bütün şəhidlər sinələrini düşmənə süper etdikləri üçün hamısı ürəyindən, sinəsindən yaralanırdı. Ancaq düşmən gülləsi bu ürəklərdəki ateşi söndürə bilmədi. Onlar şəhid olub əbədiyyətə qovuşsalar da, ürəklərindəki ateş əbədi məşələ çevrilib, nəsildən nəsilə keçəcək, Azərbaycan xalqının qan yaddaşına əbədi həqq ediləcək. Ağlama, ağlama şəhid anası. Gecələr yatağına qord olanda, yuxun ərşə çevriləndə, gündüzlər qərarın itəndə, bağrın alışıb yananda, oğlunun oğlunu bağrına bas. Oğlunun qoxusunu oğlunun oğlundan al. Ağlama, ağlama şəhid anası. Sənin oğlun vətən uğrunda şəhid oldu. Əbədiyyətə qovuşdu. Ancaq səni yalnız buraxmadı. Səni bütün vətən oğullarının anası etdi. Sən oğlunun silahdaşları, bütün Azərbaycan oğulları indi sənin oğlundur. Sənin oğlunda yalnız sənin deyil, vətənin Azərbaycan xalqının oğludur. Ağlama, ağlama şəhid anası. Başını dik tut, qürurla gəz. Sən qəhrəman anasısan, şəhid anasısan. Sil gözünün yaşını. Ağlama şəhid anası. Sağ ol.